Türklere selam olsun. Alqanıyla tarix yazan şəhidlərə selam olsun. Vətənin hər bölgəsindən şəhidlərə selam olsun. Torpağına qədəm basan, əldə bayraq, dildə azan, Alqanıyla tarix yazan şəhidlərə selam olsun. Ucu olan o cənnətə qismət deyil, hər kəsə yetə, vəd olunan bu nimətə yetənlərə selam olsun. Bu torpağı vətən edən, cənnəti ilə kama yetən, çiyinlərdə məğrur gedən şəhidlərə selam olsun. Qonağına, yetib köfsər bulağına, can verib cənnət bağına, çatanlara salam olsun. Qəlbdə Allah, dildə Quran, igidlik deyibirət olan, ölməzliyə qədəm qoyan, şəhidlərə salam olsun. Şəhidlərə salam olsun, şəhidlərə salam olsun. Toplanıb sizə candan yanaqların, qohumların, dostların, yoldaşların, dərdinə şərik olmaq üçün ananın, dərdə necə düşsün mihbari ana, Murov Qartalı fəxri bir canda, şəhid oldu ana vətən uğrunda, qəlbi dağlandı kamil qızının da, dərdə necə düşsün mihbari ana, duanı oxuyur mələklər belə, ruhunu oxşayır küləklər belə, əyilib dərdiyim çiçəklər belə, səni arzulayıb soruşdu oğul, müqəddəs arzuna çatdın mı fəxri, düşmənə güllələr atdın mı fəxri, məzarda rahatca yatdın mı fəxri, Qarabağ həsrəti soğuşdu oğul, bir qəlb araydı, bir qəlb səsdi, könlündə cağlayan şan iskili, telini darayan bir çiləkəsdi, ətridir yayılan xarı bülbülün, fəxri qəlbzadə vətən övladı, sevdi, vətən boyda vətən sevdi, şəhidlik taxtında boylanan igid, yerin könüllərdə qurulan evdir. Qonaqlıyır gözüm mənim, ürək yanır bu matəmə. Batan zamanda gün bala dönür bu göz yaşım qana. Gəlir bir öz gəğəm mənə, can şəhid oğlum. Bu toprağın şəhidisən, bu millətin əzizisən, sən əkbərin şəbihisən, vay cəvan oğlum. Qoş oldun oğlum əkbərə, sözün düşübdü dillərə, dağın çəkildi göylərə, vay şəhid oğlum. Qoş oldun oğlum əkbərə, sözün düşübdü dillərə, dağın çəkildi göylərə, vay şəhid oğlum. Bəhari ömrü tez xəzan, qaldı yanan bu dəhridə obusuz, başıma qarəmi salan, qaldı yanan bu dəhridə obusuz, başıma qarəmi. Cəmi şəhidlərimizin ruhunu şad eləsin. Belə qəhrəman oğulların məzarı başında bugün durmaq, onları anmaq, onların həyat yolu, onların döyüş yolu haqqında danışmaq nə qədər çətin olsa da bir o qədər qürurludur və şərəflidir. Nəsillər öyrənəcək. Həyat davam edir. Nəsillər dəyişir. İnsanlar yarpaq dökümüdür. Həyatdan gedir, yeniləri həyata gəlir. Amma bu oğulların həyatı. Bugün burada şəhidlər xiyabanında belə bir izdihamla şəhidlərimizin yad olunması, onların il dönümündə ailələrinin yanında olmaq elə şəhidlərimizə verilən ən sadə bir formada deyək, dəyərdir, qiymətdir. Allah bütün şəhid ailələrimizə səbir versin. Cəmi şəhidlərimizin ruhu şad olsun.
şəhidlər vurulanda yox, unudulanda ölürlər. Bu şəhidlərimiz ki, 1-ci Qarabağ müharibəsində 13700 şəhidimizin Xocalı faciəsinin, 20 yanvar faciəsinin qanını aldılar. Torpaqlarımız bütövləşdi, suverenliyimiz, müstəqilliyimiz əbədi oldu. Buna görə məhz biz Ali Başkomandanımıza, şəhidlərimizə, qazilərimizə və xalqımızın həmin zamanda birləşmək günü borçluyuq. Məkanları cənnət olsun, ruhları şad olsun. Anasına Allahdan səbir diləyirəm, bacısına Allahdan səbir diləyirəm. Yəni, mən həmişə deyirəm, şəhidlər bizim qürur mənbəyimizdir, şərəfli bir tariximizdir. Onları göz yaşı ilə anmayaq. Şükür, ocağında yeni bir fəxri böyülür. Dayısının adına layiq oğul olsun, inşallah. Qardaşımızın, Samir qardaşımızın, İlyas qardaşımızın şəhadətə ucalmasının 4-cü il dönümüdür. Mən bu münasibətlə onların valideynlərinə, ailələrinə uca Tanrıdan səbir diləyirəm. Ey Kerim, yanar bu qəmdə madərin, gərak eyin deyirlərin, vay şəhid oğlum. Qızıl qan oldu ey Kerim, yanar bu qəmdə madərin, gərak eyin deyirlərin, vay şəhid oğlum. Nə deyə bilərəm, anaların qarşısında mən həmişə deyirəm ki, söz danışmaq çətindir. İllər bir-birinin ardınca tez-tez gəlir, zaman qaçır. Amma siz həmişə bizim ürəyimizdəsiniz, siz həmişə bizim qəlbimizdəsiniz. Çünki siz ömrünüzü axıra qədər yaşaya bilmədiniz. Amma bütün buna baxmayaraq, qəlbimizdə, dövlətimizin qəlbində, bizim qəlbimizdə, ürəklərimizdə həmişə yaşayacaqsınız. Varsınız, olacaqsınız da. Və bacardığımız qədər də əmanətləriniz olan valideynlərinizin yanındayıq. Məkanınız, məqamınız uca olsun. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çox sağ olun Ramazan müəllim söz verdiyiniz üçün də. Donulduzum süzüb mənim, necə dözüm bu matəmə. Qanağlıyır gözüm mənim, ürək yanır bu matəmə. Batan zamanda gün bala dönür bu göz yaşım qana. Gəlir bir öz yəğəm mənə, can şəhid oğlum. Bu toprağın şəhidisən, bu millətin əzizisən. Sən əkbərin şəbihisən, vay cəvan oğlum. Qoşuldun oğlum əkbərə, sözün düşübdü dillərə, dağın çəkin.